Aşık Samirə Əliyeva hərbiçi qardaşının fotosunu yayımlayıb. Big Az xəbər verir ki, sənətçi qardaşının cəbhədən qayıtdığını bildirib. Əsgərimiz gəldi, anamın igid balası. Könüllü döyüşə gedən qardaşıma qovuşduq. Həmd olsun Allaha. Allah bütün gözü yolda olanları sevindirsin. Anam başda olmaqla bütün ailə üzvlərimiz adından Ali Başkomandanımız İlham Əliyevə bu böyük sevinci bizə yaşatdığına görə sonsuz minnətdarlığımızı bildiririk, deyə Samirə paylaşımında qeyd edib.